Salam əziz izləyicilər, növbəti ikinci videoda sizi xoş gördük. 4-cü bölmənin ikinci fəslinin mətnin izah eləyəcək. Bu Hacı Qara mətni çox maraqlıdır. Mən mətni oxumuşam. Filankəs Hacı Qara ifadəsini eşitmisinizmi? Həmin adamı Hacı Qara olmadığı halda görəsən onu nəyə adlandırırlar? Bunu nəyə görə adlandırırlar? Mətni oxundan görə. Çünki xəsis adamdır. Xəsis adama Hacı Qara deyirlər. Mətnin əsasındadır bu. Mətni mən oxumuşam. Siz oxuyarsınız. Biz burada tapşırıqları eləyək. Söz boğçasındakı hansı sözlər hadisələrin keçmişdə baş verdiyini. Baxın, söz boğçasında belə bir sözlər var. Firəng, yaraq yasaq, yasavul və qaçaqbalçılıq. Burada belə deyək, yaraq yasaqdır, yasavuldur, firəngdir. Bunlar köhnəlmiş sözlərdir. Köhnəlmiş sözlər olduğuna görə mətin keçmişdə baş verib. Bu sözlər kitabın arxasında lüğətdə var. Biraz işləyin uşaqlar. Bəlkə mən bəyənməyəcəksiniz, amma axtarın, arxada işləyin. Hansı pul var idi, şahı yoxsa abbası? Mətninə baxın. Şahı böyükdür. Şahı böyükdür nəyə görə? Çünki baxın burada deyir ki, orada bir abbasi, burada iki şahıyadır. Yəni Təbrizdə arşının bir abbasiyə alınan tit burada 6 şahıya satılır. Yəni 2 şahı xeyir qalır. Ona görə biz bura görə bilirik ki, şahı abbasıdan böyükdür. Yəni biz ucuz alıb baha satacağıq. Mətndə Hacı Qaranın monoloqlarını seçin. Gəlin bunu mən sizin üçün qəşəng oxuyum. Onun xarakterinə və emosional vəziyyətinə uyğun səsləndirin. Tamam. Mən Hacı Qaranın sizin üçün səsləndirəcəm. Ay, Allah kəssin belə alış-verişi. 3 aydır mal gətirmişəm. Bir top da satmamışam. Bu bazarla heç bir ilə də bunları satıb qutara bilməyəcəm. Evim yıxıldı getdi. Bu nə işdir başıma gəldi. Bu hesab ilə düz 100 manat zərərim var. Xoş gəldiniz, səfa gətirdiniz. Buyurun, parçalara baxın. Qaşqabaqla deyəcəm. Bəylər, bir özgə vaxt gələrsiniz. Danışarıq. Müştərinin gələn vaxtıdır. Dükanın qabağını kəsməyin. Necə? 15 gündə 100 manat xeyir. Əgər Əskər bəyin dedikləri həqiqətdirsə, onda bir həftəyə xeyli pul qazanaram. Əslində gizli yollarla Təbrizə getmək təhlükəlidir. Amma əldə edəcəyim gəlirə dəyər. Həm də Əskər bəy söz verib ki, bütün mallarımı sağ-salamat gətirib çıxaracaq dükanıma. Səfərim var, yola çıxacağam. Əskər bəy və Herdəy bəylə Təbriz bazarına gedəcəyəm. Bəylər məni gizli yollara Təbrizə çatdıracaqlar. Heç bir yasavul, jandarm görməyəcəm. Kəzə deyir. Dükandan məgər fayda var? Qoymazsan başımın çarəsini qılım da. Daha nə gələcək? Düz 100 manat zərərim var. Boğazımdan çörək keçmir. Burada bitiririk. İnşallah mən bunun videosunu çəkəcəm, siz üçün baxacaqsınız. Mən onu səsləndirdim siz üçün, monoloqlarını. Monoloqlarını yox, ümumi dialoqunu səsləndirib, monoloq öz-özünə danışdığıdır. Öz-özünə danışdığı isə baxın, buradadır, baxın. Monoloq hissəsi buradadır. Mən sizə hamısın dedim, amma burada monoloq hissəsindən gedir. Bax, söhbət buradan gedir. Növbəti, keçirik növbəti suala. Növbəti sual isə dinləmə, yox, dinləmə deyil. Mətndə uyğun epizodda danışmaqla Hacı Qaranın aşağıdakı xüsusiyyətlərini əsaslandırın. Bəli, xəsisdir, çünki birinci tamahkardır, daha çox pul qazanmaq istəyir. Daha çox pul istəyir. Pulu ola xərcləmir. Tükəzin nitqində Hacı Qaranın hansı keyfiyyəti daha qabarıq, əks hansı xüsusiyyətinə görə Hacı Qara xəsis olduğu qabarıq göstərilir. Yəni, xəsis olan insanlara da Hacı Qara deyirlər. Dinləməni qoyuram sizin, dinləyin. Poçt qutusu. Vəli xan Cəfər ağaya məktub yazdı. İstədi nökəri çağırsın ki, aparıb salsın poçta. Amma yadına düşdü ki, nökəri göndərib özgə işə. Bu vaxt qapı döyüldü. Gələn xanın öz kəndlisi Novruzəli idi.
Xan Novruzəliyə poçt qutusunun harada yerləşdiyini deyib, məktubu verdi ki, aparıb yola salsın. Sonra da bərk-bərk tapşırdı. Novruzəli, bilməzsən kağızı verərsən özgəsinə ha. Heç kəsə vermə, heç kəsə də göstərmə. Tez sal qutuya, qayıt gəl. Novruzəli cavab verdi. Mən uşaq deyiləm ki, kağızı özgəsinə verəm. Heç naçalnik də bu kağızı mənim əlimdən ala bilməz. 2 saat keçdi. Novruzəli gəlib çıxmadı. Xan narahat oldu ki, Novruzəlinin başına bir iş gəlib. Yoxsa bu qədər yubanmazdı. Elə bu vaxt polis yasavulu qapıdan içəri girdi. Xan, pristav buyurur, gələsiniz polisə. Kəndlinizə zamin olasınız. Yoxsa pristav göndərəcək qazamata. Xan bu sözlərə təəccübləndi. Balam, o fağır adamdır. Nə edib ki, pristav onu tutub saxlayıb? Xan polisə getdi. Novruzəliyə zamin olub, onu evə gətirdi. Novruzəli başına gələnləri nəql etdi. Xan, başına dönün. Mən kağızı buradan apardım. Getdim, çıxdım naçalnik divanxanasının yanına. Sən mənə nişan verdiyin qutunu tapdım. Qutunun qapağını qaldırdım. İstədim kağızı salam qutuya. Bir kağıza baxdım, bir qutuya baxdım. Doğrusu, qorxdum ki, sənin mənə acığın tutar. Bilmədim, salın, salmayım. Çünki yadımdan çıxdı səndən soruşum ki, kağızı qutuya salandan sonra durum qutunun yanında ya qoyum gəlim evə. Fikirləşdim ki, əgər kağızı salım, durum qutunun yanında nə vaxt edək durum. Axır ki, ürəkləndim. Bismillah deyib qutunun qapağını qaldırdım. Kağızı saldım qutuya. Elə biraz uzaqlaşmışdım ki, bir rus gəldi, yetişdi qutunun yanına. Mən əvvəl elə bildim ki, bu da istəyir qutuya kağız salsın. Amma gördüm, xeyr, fikri özgədir. Sağ əlini uzadıb qutunun içinə. Utanmaz kağızları qutudan ehmallıca çıxartdı. Dəstəliyib vurdu qoltuğuna. Mən tez qaçıb yapışdım onun qolundan. Qoymadım getsin. Dedim, hara aparırsan kağızları? Xalq səndən ötürü kağızları bura salmayıbdı ki. Dinməz, söyləməz, xalqın kağızlarını qoy yerinə. Dedim, Novruzəli hələ ölməyibdi ki, sən onun ağasının kağızını aparasan. Belə işlər yaxşı deyil. Adam özgənin malına tamah salmaz. Nə qədər yalvardım, yapışdım ki, bari mənim xanımın kağızını ver. İllah dedi ki, vermərəm. Gördüm ki, hərif istəyir qoya qaça. Valla, hirs vurdu təpəmə. 2 əlli yapışdım kafirin çiynindən. Bunu üzü üstə elə gətirdim yerə ki, ağzı qanadı. Sonra naçalnik divanxanasından saldatlar tökülüb, məni döyə-döyə aparıb atdılar dama. Deməli uşaqlar, burada çox maraqlı bir hekayə idi. Hekayədə mən qeydlər götürdüm, podkast mətni dinlədim. Mətnin məzmununa aid suallar. Uşaqlar, məktubu kim yazdı? Məktubu niyə verdi Novruzəliyə? Gələn kim idi? Polis niyə gəlib? Polis Novruzəlini niyə dama aparıb? Bu kimi sualları da qeyd elədim. Xəttimi yenə deyirəm, deyəcəksiniz ki, xəttiniz pisdir. Dinləyin. Ora yazımıyla bərabər mən bunları deyirəm sizə. 1. Məktubu kim yazdı? Gələn kim idi? Məktubu niyə verdi Novruzəliyə? Polis niyə gəldi? Polis Novruzəlini niyə qazanxanaya apardı? Bu kimi suallar ola bilər. Novruzəlinin adı nəyin rəmzidir? Novruzəli avam idi, uşaqlar. Avam kəndli idi, həm də savadsız idi. Savadsız adam idi. Hacıqara və Poçt qutusu mətnləri janrına, məzmununa, ideyasına görə müqayisə
eləyin. Deməli, Hacı Qara bir Hacı Qaradır. 2 pot qutusu. Hacı Qara dramdır. 2 hekayədir. İdeyası bu ideyası xəsisliyi tənqid eləyir. Tənqid edir və ya insan gərək tamahkar olmaya. Hekayə savadsızlıq. Savadsızlığın belə tənqidi ola bilər. Tənqidi ola bilər. Savadsızlığı göstərmək istəyə bilər. Bunu göstərmək ideyası, yəni insan savadsız olmamalıdır. Savadsız elm insanın elm insanı ucaldar deyə bilərik. Məzmunca, yəni bir tərəfdə xəstəlikdən danışırdı və savadsızlıqdan danışırdı. Məzmunları da bulardı. Aha, aşağıdakı kitablara annotasiya baxın budur. Məsələn, poçt qutusu haqqında annotasiya yazaq ki, bir kəndlinin başına gələn hadisədən danışır. Savadsızlığın insanın başına gətirdiyi hadisə göstərilir. Uşaqlar, bunu mən qısa göstərilir. Mən qısa yazdım, siz də uzuda bilərsiniz. Hacı Qara əsasında xəsis bir insanın, bunu silim ki, mani olmasın. Bu silmədi, xoş oldu. Xəsis bir insanın tamahkarlığı göstərilir. Pul üçün özünü təhlükəyə atır. Qısaca yazdım, siz də annotasiya haqqında özünüz cütlərlə işdi, müəllimə bunu yəqin siz cütlərlə eləyəcək, bir-birinizə qiymət verəcəksiniz. Amma məzmunu budur. Qruplarla iş, yenə mən bildiyiniz kimi, siz nə qədər şikayət eləsəz də mən bunu siz üçün eləməyəcəm uşaqlar. Mən bunu siz üçün eləsəm, siz gedib nə Qurbanəli bəy oxuyarsınız, nə Sonuncu Mogikanı, nə Sherlock Holmes'u, nə də Robinson Crusoe'nu oxuyarsınız. Çünki bunları siz oxumalısınız və bunlar haqqında bir nümunə, belə bir nümunə çıxartmalısınız. Bunu oxumadan bunun qarşısını ala bilmərəm, bu sizin xeyrinizədir. Nə qədər məni pisləsəz də mən bunu yazmayacağam. Sinonimlər və antonimlər. Fərqləndirilmiş sözü sinonimlə əvəz edin. Baxın, sinonimlər fərqli cür yazılıb eyni mənanı bildirən sözlərə sinonimlər deyilir. Amma bir-birinin əks mənasını bildirənlər antonimlər deyilir. Baxın, düşünürdü, fikirləşirdi, eyni mənadır. Dost, düşmən, çox az da bunlar əks mənadır. Bu da antonimlərdir. Baxın, müəllim yeni mövzunu izah etdi. Sinonimlərin cümlədə rolunu şagirdlərə başa saldı. Baxın. Başa saldı. Konsertə çox adam gəlmişdi. Çox tamaşaçı ayaq üstə xeyli tamaşaçı ayaq üstə qalmışdı. Kitabxanaçı hislənmişdi. Oxucuların kitablara kobud rəftarı onu əsəbləşdirmişdi. Özündən çıxarmış da oluyor, frazeologiyadan sonra keçəcəksiniz. Gecə nöqtələrin yerinə deməli, igid, qorxaq, əvvəl, sonra, düşmən, dost. Dost başa baxar, düşmən ayağa. Gecənin xeyrindən
Səhərin, gündüzün şəri yaxşıdır. Elə sinonimlər var ki, cümlədə bir əvəzində bilmir. Məsələn, gözəl göyçək sözləri. Kəndimizin gözəl mənzərəsi var, amma göyçək mənzərəsi deyə bilmirik. Bu qaydanı əzbərləməliyik. Ürək sözünü cümlədə könül əvəz etmək olar. Ürək xəstəliyinə əziyyət çəkir, burada olmaz. Kobud sözlərdən könül qırma. Könül qırma. Burada ola bilər. Şəkilçilərin köməyi ilə eyni kökdən əmələ gələn əksmənalı sözlər antonim hesab edilmir. İnsaflı, insafsız, duzlu, duzsuz. Duzlu, duzsuz antonim deyil. Getmək, getməmək antonim deyil. Çünki şəkilçiyə yaranıb. Cəsarətli, cəsarətsiz antonim deyil. Deməli, antonimlərimiz B, C və E olacaq. Növbəti sonuncu sualımız. Sinonim və antonimlərdən istifadə etməklə sözlərin leksik mənasını izah edin. Aha. Deməli, əli açıq, sinonim və antonim istifadə edək. Sözlər gözəl. Sinonim yazaq bura. Sinonim. Göyçək. Antonim. Antonim. Gözəl. Çirkin. Sonra. Gödək. Qısa. Gödək. Uzun. Burada yazmaya yaxşısı. Zərif. İncə. Zərif. Kobud. Zərifin antonimi də kobuddur. Bununla da bizim ikinci fəslimizin mətni bitdi. Növbəti videolarda görüşək.